sosial şəbəkələr nəyə xidmət edir? Kimə maraqlıdır, kim bundan niyyətlə çıxardı? Görürsünüzmü? Sosial şəbəkələr pisdir, ona girmək əxlaqsızlıqdır. Sən mənə də görüm, subliminal mesaj nədir? Abi, bunu uşaq da bilir, siz harada qalmışsınız? İctimai rəyi güclü kimi göstərdi. Mənim dəstəkliyim oydu ki, sosial şəbəkələrdə də bir hüquqi tənzimlənmə olsun. Saxta profildən yazıb, söyüb, təhqir edəndə hüquq neyinəsin ona? Gözü mən deyiləm. Cəmiyyətimiz necədirsə, onun sosial şəbəkələri də təxminən elədir. Nə görür manipulyasiya nədir Turan? Manipulyasiya sizin burada etmək istədiyiniz də təhlükəli ideoloji xətti yeridirlər. Kimin bundan xəbəri yoxdursa, kim bunları bilmirsə, sosial şəbəkələrdə mən düşünürəm ki, danışmamalıdır. Sponsorlar: Minbərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası.